İbn Haldun'un Dövlət Əsəri, tam hissə. Böyük dövlətlər bir peyğəmbərə inanaraq güclü dövlət olmağı bacardılar. Bir dövlət başqalarına qalib gələrək güclü bir dövlətə çevrilə bilər. Bunu bacarmaq üçün dövlət cəhd etməli, tərəfkeşlik edərək bir fikir, mübarizənin reallaşması üçün dayanmadan çalışmalıdır. Məhz bunun nəticəsində bu mübarizədə inananların qəlbləri bir ola bilər. Qəlblərin birləşməsi isə sadəcə Allaha inanmaq və onun dinini yaymaqla mümkündür. Bunun əksinə, insanların qəlbləri saxta hiss və arzular üçün döyünərsə, insanlar arasında başlayan rəqabət uzlaşmazlığa və mübarizəyə səbəb olacaqdır. Güclü bir dövlət, insanların Allaha olan inancı artdığı və saxta hisslərə olan inancı azaldığında mümkün olacaqdır. Beləliklə, bu dövlət geniş ərazilərə öz hakimiyyətini çox rahatlıqla yayacaqdır. Din, millət, vətən, nəsil, ailə dəyərlərini mühafizə etmək mənasına gələn dini əsəbiyyə dövləti gücləndirir. İnsanlar arasındakı mübarizə tamamlandığında və uzlaşma əldə edildikdən sonra ortaya çıxan birlik bir dövlətin güclənməsi üçün hava və su kimi lazımdır. Bu istiqamətdə Allahın birliyi ətrafında birləşən insanların mübarizələri qarşısında heç kim dayana bilməz. Sayca az olsalar belə bu inanc və birlik düşmənə qarşı təsirli olacaqdır. Ancaq keyif və bolluq yaşayan güclü orduya sahib dövlət buna baxmayaraq bu birliyin mövcud olmadığı halda məğlub olacaqdır. İslam dininin ilk dövrlərindəki Ərəb dövləti də məhz bu birliyi və Allaha olan inancı ilə böyük uğurlara imza atdı. Qadisiyyə döyüşündə 30 minlik Ərəb qoşunu, 120 minlik İran qoşununu məhz bu birlik vasitəsilə məğlub etmişdir. Dövlətin sərhəddi tərəfdaşlarının sayından asılıdır. Bir dövlət digər ərazilərə doğru genişlənmək üçün öz tərəfdaşlarını və ya təbəisini etnik dəstək qazanmaq, vergi toplamaq, düşmənin hücumlarından qorunmaq və nizam intizamı mühafizə etmək üçün fəth etdiyi ərazilərə köçürtməlidir. Buna baxmayaraq, dövlətin qurulmasında iştirak edən bu insanların dövlətin müxtəlif regionlarına paylanılması dövlətin həm gücünü, həm də gələcək fətihlərini zəiflədəcəkdir. Əlavə olaraq isə İnsanların bu formada regionlara paylanması dövlət sərhəddinin bir tərəfini müdafiəsiz buraxacaqdır. Bu isə həm düşmən hücumlarına şərait yaradacaq, həm də dövlətin müdafiə təsirini azaldacaqdır. Hökümdar və ailə üzvlərinin fəth edilən torpaqlara məskunlaşmasından sonra geridə hələ də məskunlaşmayan üzvlər varsa, bu, dövlətin yeni fətihlər etməsi üçün resurs olduğunu göstərir. Hər dövlətin sərhədlərinin genişliyi onun tərəfdaşlarının gücü ilə əlaqəlidir. Dövlətlər adətən mərkəz və periferi olaraq təşkilatlanmışdır. Mərkəzdən idarə edən hökümdar üçün sərhədlərin genişlənməsi çətinlik yaratmaqdadır. Bu, daha çox suya atılan daşın təsiri ilə ortaya çıxan dalğanın düşdüyü yerdən uzaqlaşdıqca öz təsirini azaltması kimidir. Bir dövlət ahıllaşdıqca sərhəddən mərkəzə tərəf keçilməyə başlayacaqdır. Mərkəz Allahın icazəsi və hökmünə əsasən müəyyən bir tarixə qədər varlığını mühafizə edəcəkdir. Ancaq mərkəz dövlətin qəlbidir. Onun işğal edilməsi dövlətin suqut etdiyi mənasını verməkdədir. Mərkəz olmadan digər ərazilərin varlığını mühafizə etməsi əhəmiyyətsizdir. Bunu Ərəb dövlətinin yüksəlişi və keçilməsində görmək mümkündür. Allahın razılığı ilə Pakistandan İspaniyaya qədər olan ərazini fəth edən Ərəb dövləti fəth gücü bitdikdən sonra fəth etdiyi ərazilərə diqqət verdi. Ancaq Allahın razılığı ilə dövlət bir müddət sonra sərhədlərdən mərkəzə tərəf keçilməyə başladı. Nəticədə bir dövlətin sərhədlərinin genişliyi onun tərəfdaşları ilə əlaqəlidir. Bu tərəfdaşlar azaldıqca dövlət suquta tərəf getməkdədir. Fərqli etniklərin yaşadığı torpaqlarda güclü bir dövlət qurmaq çətindir. Fərqli fikirlərin hakim olduğu bir cəmiyyətdə hər bir qrupun özünə məxsus bir əsəbiyyə hissinin olması uzlaşmanın qarşısında bir əngəldir. Bu əngəl isə dövlətin intensiv olaraq üsyanlar və etirazlara məruz qalmasına səbəb olmaqdadır. Məsələn, Qərbi Afrika ərazisində yaşayan və bədəvi keçmişinə sahib bərbərilər müxtəlif fikir qruplarına sahib olmuşdur. Beləliklə, bu əraziləri fəth edən Ərəb dövləti buradakıları müsəlman etməkdə çətinlik yaşamışdır. Bunun üçün represiv addım atan Ərəblər istədiklərini əldə edə bilməmişdir. Sadəcə bu, intensiv olaraq Bizans və Sasanilərə qarşı mübarizədə olan və bu mübarizədən yorulmalarına görə əsəbiyyə dərəcəsi zəif olan Misir və Dəməşqdə çox rahatlıqla icra edilmişdir. Hörmətə sahib olmaq iqtidarın xarakteridir.
Əsəbiyyət dərəcəsi yüksək olan cəmiyyətlər digər cəmiyyətləri rahatlıqla idarə edəcəkdir. Buna baxmayaraq, dövləti idarə edənin keyfi əməllərə istiqamətlənməsi əsəbiyyət səviyyəsini azaldacaq. Daxili münaqişələri ortaya çıxaracaqdır. Güclü bir hökmdar hörməti özü qazanmağa cəhd etdikcə digərləri tərəfindən hədəfə alınacaq və nəticədə hakimiyyət əl dəyişdirəcəkdir. Bunun nəticəsində hörmət hökmdar və tərəfdaşları arasında paylaşılacaqdır. Bolluq və rifah dövlətin təbiətindədir. Yeni bir hökumət hakimiyyəti qazandıqda ondan əvvəlkinin ənənələrinə hörmət etməkdədir. Əvvəlkilər kimi bolluq, bərəkət, rahatlıq içində yaşayan bu hakimiyyət Allahın razılığı ilə ölkə dağılana və ya yeni bir hakimiyyətə ehtiyac yaranana qədər davam edəcəkdir. Məhz bu bolluq və rifah içində yaşamaq Allahın bəndələri üçün elan etdiyi qaydalarıdır. Uca Allah ən yaxşısını biləndir. Sabitlik və rahatlıq dövlətin təbiətindədir. Dövlət qurulana qədər çəkilən ağrılar dövlətin qurulması ilə nəticələnəcəkdir. Bu mərhələdən sonra bunun üçün əziyyət çəkmiş hakimiyyətin sabitlik və rahatlıq içərisində ən gözəl dövrü başlayacaqdır. Hakimiyyət öz əsərlərini, saraylarını, bağçalarını Allah icazə verən günə qədər tikməyə davam edəcəkdir. Nə vaxt dövlət qocalmağa başlayacaq? Qurucu hakimiyyət üzvlərinin iqtidarı aralarında paylaşması ilə bir birlik ortaya çıxmaqdadır. Fəqət, aralarından biri bütün gücü əlində toplamağa başladığında ən güclü üst hakimiyyəti o quracaqdır. Digərləri isə tənbəllik göstərərək buna qarşı gəlməyəcək. Yeni gələn nəsil isə sanki belə bir hadisə baş verməmiş kimi gəlir qarşılığında dövlətə xidmətini davam etdirəcəkdir. İlk qurucularda olan qarşılıqsız əsəbiyyə bu nəsildə olmadığı üçün dövlət get-gedə zəifləyərək suqut edəcəkdir. Bu müstəvidə, bolluq içərisində yaşayan hakimiyyət üzvləri öz keyfi vərdişlərini maliyyələşdirmək üçün xalqdan daha çox vergi almağa başlayacaq. Yeni nəslin gəlməsi ilə xalqın səfaləti daha da artacaqdır. Buna baxmayaraq, zəruri ehtiyacları qarşılamaq üçün dövlətin bu yeni zümrədən maddi dəstək istəməsi qarşılıqsız qalarsa, dövlət bu zümrənin gəlirini qəsb edəcəkdir. Bu addımı atan hökmdar ya özü, ya da övladlarının gələcəyi üçün toplanan maddiyatı xərcləyəcəkdir. Bu artan xərclərə görə büdcədə yaranan defisit, məmur və hərbiçi maaşlarının ödənilməsini ləngidəcəkdir. Buna razılığı azaltmaq istəyən hökmdarın xalqdan topladığı vergiləri yenidən artırması dövlətin süqutunu sürətləndirəcəkdir. Bu prosesin ləngitmək üçün hərbiçi sayını azaldan hökmdar həm xarici təsirə zəmin yaradarkən, həm də ölkə daxili üsyanlara qarşı repressivliyi itirəcək və dövlətin süqutu reallaşacaqdır. İnsanlar kimi dövlətlərin də bir ömrü var. İslam ümmətinin üzvü olan insanların yaşamaq ili 60 ildir, amma 100 yaşının keçildiyi də müşahidə edilmişdir. Bir insan nəsli kimi dövlət də 3 nəsilə qədər öz varlığını qorumaqdadır. Yəni, bir dövlətin ən çox öz varlığını mühafizə etmə müddəti 300 ilə bərabər gəlməkdədir. Birinci nəsil hakimiyyətin qurucuları öz şərəf və ləyaqətləri üçün müharibədən müharibəyə girməkdədir. Bədəvilik, həyat təcrübələri onları həm əxlaqlı, həm də dözümlü etmişdir. Öz uğurlarını məhz buna borcludurlar. Bu dövrdə onların sahib olduğu cəsarət onların qılıncını daha kəskin etmişdir. İkinci nəsil, əvvəlki nəslin xüsusiyyətlərinin bəzisini özlərində ehtiva etmələrinə baxmayaraq, yaşayışları sarayla əlaqəlidir. Daha rahat, bol və hörmətli bir həyatları vardır. Əvvəlki nəsildə var olan kollektivlik, əsəbiyyə əvəzinə bu nəsildə individuallıq hakimdir. Hər kəs özünü düşünən addımlarla dövlətin resurslarından istifadə etməkdədir. Üçüncü nəsil, ilk nəsildən bixəbər olduğu və saray mühitində böyüdükləri üçün heç bir əsəbiyyəyə sahib deyildir. Bundan başqa, müharibəyə girib, döyüşmək, cəng etmək bacarıqları da artıq yoxdur. At üstündə qadınlardan fərqlənmirlər. Bu vəziyyəti mühafizə etmək üçün hökmdar pul gücünə, peşəkarları idarəçiliyə dəvət etsə belə, Allahın verdiyi hökmü və ömrü keçmək mümkün deyildir. Buna görə də ahallaşmış dövlət süquttan kənar qala bilməyəcəkdir. Dövlətin ədəvi həyatdan oturaq həyata keçməsi. Hər bir dövlət üçün oturaq həyata keçmək çox normaldır. Hər bir dövlət quruluşu etibarı ilə
bədəvidir. Oturaq həyata keçərək bolluq və rifah qazanmaqdadır. Bu mədəni həyata keçid insanlarda müəyyən ehtiyacları formalaşdırmaqdadır. Bu tələblər müstəvisində qida, geyim, ev əşyalarına tələb artarkən digər xidmət və istehsal sahələrində də inkişaf yaşanacaqdır. İslamın öz təsirini artırması sonrasında ərəblər digər əraziləri fəth edərək əsirləri özlərinin qullarına çevirdilər. Romalı, İranlı olan bu qullar ərəblərə geyim, içmək, qidalanmaq, ümumi olaraq yaşamağa dair yeni təcrübələr qazandırmışdır. Quruluş mərhələsindəki rifah dövlətin gücünü artırmaqdadır. Dövlətin sahib olduğu iqtisadi rifah həm tərəfdaş, həm də əhalisinin sayını artıracaqdır. Buna baxmayaraq, ikinci və üçüncü nəsildə ahallaşmağa başlayan dövlət suquta doğru getməkdədir. Dövləti bu gedişdən idarəçilikdə haqq sahibi olmayan xalqın xilas etməsi mümkün deyildir. Dövləti idarə edənlərin yox olması və bərabərində dövlətin də suqut etməsi xalqın viran olmasına, başıboş qalmasına səbəb olacaqdır. Məsələn, Həzrəti Məhəmməd və 4 xəlifə dövründə Ərəb dövləti rifah dövrünü yaşamış, əhali sayında ciddi artımlar görünmüşdür. İdarəçilərin əxlaqları və xarakterləri dövlətin inkişaf mərhələsinə görə dəyişməkdədir. Dövlət 5 mərhələdən keçməkdədir. Birinci mərhələ, bir hədəf istiqamətində gücü və hakimiyyəti əvvəlkilərdən zor gücünü ələ keçirən hökmdar şan-şöhrət, cəsarət üçün bunu etməkdədir. Bu istiqamətdə əhalisi az olan hökmdar onların da fikirlərini eşitmək istəməkdədir. Hökmdarın xalq ilə həmrəy olması əsəbiyyətin güclənməsinə səbəb olacaqdır. İkinci mərhələ, bu mərhələdən etibarən hökmdar özü və nəsli üçün planlar hazırlayacaqdır. Bu mərhələdə ətrafındakıları, hətta bu dövləti qurmaqda yanında olan döyüş yoldaşları və tayfalara qarşı xarici qüvvələrin təsiri ilə bir represiya başladaraq onları iqtidardan uzaqlaşdırıb, öz yaxınları ilə iqtidarı paylaşacaqdır. Üçüncü mərhələ. Bu mərhələdə daha da avtoritarlaşan hökmdar özünə yaxın olan mülkü və hərbi şəxslərə diqqət ayıraraq onların maaşlarını artıracaqdır. Bu mərhələdə hökmdar sülh vaxtı da hərbiçilərini dəbdəbəli geyindirərək, hərbi paradlar təşkil edərək düşmənlərə gözdağı verməyə çalışmaqdadır. Bu dövrdə iqtisadi xərclər artaraq saraylar, imarətlər və s. binalar tikiləcəkdir. Hökmdara yaxın olanların rütbələri daim artacaqdır. Dördüncü mərhələ. Bu mərhələdə hakimiyyətə gələn cavan hökmdar özündən əvvəlki hökmdarın aldığı qərarların ən doğru olduğuna inanaraq bu gələnəyi yaşadacaqdır. 5-ci mərhələ. Bu mərhələ bir dövlət üçün sondur. Hökmdar bütün var dövlətini lazımsız şeylər üçün xərcləyərək əvvəlki məmurlara qarşı mübarizəni başladaraq onları vəzifələrdən uzaqlaşdırması bu süqutu daha da sürətləndirəcəkdir. Xərclərin artması ilə ordunun xərclərinin ödənilə bilməməsi və hökmdarın ordu üstündə nəzarəti itirməsi dövlətin suqutu ilə nəticələnəcəkdir. Dövlətin ticarətlə məşğul olması xalq üçün zərərlidir. Boş səbəblər, hörmət üçün artan xərclər adətən dövlətin suqut mərhələsinə rastlamaqdadır. Bu dövrdə artan xərcləri kompensasiya etmək istəyən dövlət müxtəlif sahələrdə vergiləri artırmağa, ticarətdən vergilər tutmağa başlayacaqdır. Dövlətin maraqlarına zidd addım atan məmurlar da bu prosesdə cəzalandırılaraq var dövlətini dövlət qəsb edəcəkdir. Az xərclə çox gəlir qazanma şansını hiss edən dövlətin iqtisadiyyatın müxtəlif sahələrinə müdaxiləsi və istehsalatla məşğul olması bir-biri ilə rəqabətdə olan və yaxın gücə sahib tacirlər və istehsalatçı xalq üçün böyük yük olacaqdır. Bu müstəvidə varlaşan dövlət qarşısında tacirlər iri sərmayə sahibi dövlət ilə rəqabət edə bilmədiyinə görə bir müddət sonra iqtisadi gücünü itirəcəkdir. Dövlətin iqtisadiyyata bu tərzdə müdaxiləsinin nəticəsində vergi ödəyicisi olan istehsalatçıların və tacirlərin gəlirləri azaldığı üçün ödədiyi vergilərdə də azalma olacaqdır. Bu vergi azalması qarşısında dövlət istehsalata girməməyin dəyərini anlayacaqdır.